Salam, hər vaxtınız xeyir olsun. Müəllimlərin işə qəbulu imtahanında, yəni riyaziyyat ixtisasında 19 iyul saat 16:30 iştirak edən suallardan növbəti qismini təqdim edirəm. Belə bir sual kompleksdən Z bərabərdir. Kök altında 2 10-cu dərəcədən vuraq kosinus 9 dərəcə üstəgəl isinus 9 dərəcə, yəni trigonometrik şəkildə verilmiş kompleks ədəddir. Z üzəri 5 tələb olunur. Mən qırmızı qələmlə qaydanı qeyd etmişəm yuxarıda. Gördüyünüz kimi qaydanı istifadə edirəm. 5-ci dərəcədən qüvvət bərabərdir. R üzəri N, yəni kök altında 10-cu dərəcənin 5-ci qüvvəti vuraq kosinus infi üstəgəl isinus infi, yəni 5 vuraq 9 dərəcə üstəgəl isinus 5 vuraq 9 dərəcə qaydaya görə yazdım. Bərabərdir. Kök altında 2 alınır gördüyünüz kimi. 5 vuraq 9 dərəcə 45 dərəcə üstəgəl i vuraq sinus 45 dərəcə. Qiymətləri yerinə qoyuruq. Kosinus 45 dərəcənin qiyməti kök altında 2 bölü 2 üstəgəl yenə sinus 45 dərəcənin qiyməti kök altında 2 bölü 2. Qiymətləri yerinə yazdıqdan sonra sadələşdirmək lazımdır. Bərabərdir. Mötərizəni vurub açsaq alınır 1 üstəgəl i. Növbəti sual belə bir sualdır, yəni iştirakçının yazdığıdır. X üstəgəl 1 böl x bərabərdir 3 olarsa x üzəri 4 üstəgəl 1 böl x üzəri 4 tələb olunur. Rasional ifadələrdəndir. Mən x üstəgəl 1 böl x bərabərdir 3 tənliyinin hər iki tərəfini kvadrata yüksəldirəm. Başqa cürə də yazmaq olardı. Mən belə yazıram və açıram kəndlinin kvadratını. Birincinin kvadratı, birinci ilə ikinci nazisinin ikimisi, ikincinin kvadratı bərabərdir 9. X kvadrat üstəgəl 1 böl x kvadrat bərabərdir 9, minus 2, 7. Bunu, yəni aldığım bərabərliyin, yəni x kvadrat üstəgəl 1 böl x kvadrat bərabərdir 7 bərabərliyinin hər iki tərəfini bir daha kvadrata yüksəldirəm və sualımın əlini tapıram. Birincinin kvadratı, birinci ilə ikinci nazisinin iki misli üstəgəl ikincinin kvadratı bərabərdir 49. 49 minus 2 bərabərdir 47. Alıram. Belə. Növbəti sual loqarifmadandır. Artan funksiyaları tapın. Ümumiyyətlə, mən qaydanı xatırladıram. Y bərabərdir loqarifma A əsasından X funksiyasında. Əgər A 0 və 1 arasındadırsa, yəni loqarifmanın əsası o azalan funksiya adlanır. Amma qarşıda mənfi işarəsi olarsa, azalan funksiya artıq artan funksiya olmuş olur və yaxud artan funksiya azalan funksiya olmuş olur. Qeyd etdiyim kimi, loqarifmanın əsası 0-1 arasında olarsa azalan, amma birdən böyük olarsa artan olur. Mən burada qeyd edim qaydanı. Birinci funksiya y bərabərdir loqarifma 3 əsasından x. Gördüyünüz kimi burada loqarifmanın əsası birdən böyükdür və bu artandır. Birinci funksiyamda 6 böl 9, yəni loqarifmanın əsası hal-hazırda 0 və 1 arasındadır və bu azalandır. İkinci funksiya artandır. A birdən böyük olduğuna görə. Üçüncü funksiya normalda 2 tam onda 2 birdən böyükdür. Yəni, amma qarşıda mənfi var deyə, belə deyim, azalan olur. Aydındır mı? Qarşıda mənfi var deyə artan funksiya dönür olur. Azalan funksiya, yəni qarşıdakı mənfi əlbəttə ki, onu azalan edir. Dördüncü funksiyada loqarifmanın əsasına diqqət edin. 0 və 1 arasındadır. 0-1 arasındadırsa əlbəttə o azalandır. Qaydaya görə növbəti funksiyamızda eləyəndir.
e əsasına görə loqarifmadır və e yuvarlaq olaraq 2,7-dir və o 1-dən böyükdür. 1-dən böyükdürsə artan dama qarşıda mənfi olduğuna görə funksiyamız, yəni artan mənfi olmasaydı artan deyərdim, amma mənfi var deyə artan dönük olur, azalan. Bəli, azalan funksiyalar gördüyünüz kimi qeyd etmişəm. 4 azalandır, 1 artandır. Növbəti sual maraqlıdır. M-N nöqtəsi verilmişdir. K nöqtəsi ilə bu nisbətdə bölünmüşdür. K nöqtəsinin koordinatlarını tapın. Nedir? M nöqtəsinin koordinatları 4, 11, 0. N nöqtəsi... Elhamdülillah. Üzr istəyirəm. 4... 6, mənfi 5 koordinatlar və K nöqtəsinin koordinatları tələb olunur. Hansı ki, x, y, z qəbul edək. Hansı ki, nisbət 3-ün 2-yə verilmişdir. Yəni, MK-nın EK-yə olan nisbəti 3-ün 2-yə olan nisbəti verilmişdir. MK dedikdə koordinatlar və deyən x, minus 4 böl MK. Yəni, 6 minus x bərabər yazıram 3-ün 2-yə, bu 1. Sonra, y minus 11, yəni k nöqtəsini, m nöqtəsi, yəni koordinatların fərqini bölürəm. 6 minus y bərabər yazıram, yenə 3-ün 2-yə, yəni o koordinatların nisbəti 3-ün 2-yədir bu şəkildə. Yəni, sonra k nöqtəsinin yeni koordinatı. Yəni, aydın oldu mu? Qaydaya görə, yəni verilən şərtə görə MK böl NK. Yəni, MK dedikdə mən nə edirəm? K-dan M-i çıxıram. Yəni, aydındı mı? NK dedikdə K-dan M-i çıxıram. Yəni, o halı yazıram. Aydındı mı? Z minus 0 bölək 6 minus Z bərabərdir. Yenə 3-ün 2. Mən buradan X, Y, Z qiymətlərini tapıram. İzninizdə olur 18 minus 3x bərabərdir 2x minus 8 alınır 5x bərabərdir harada səhv etdim x çıx 4 6 çıx orada səhv etdim burada 4 çıx x olmalıdır hörmətli izləyicilər belə tamam problem yoxdur indi yazaq 3 vuraq 4 minus x bərabərdir 2 vuraq x minus 4 yəni çarpası vurduq və buradan x-i tapırıq 12 minus 3x bərabərdir 2x minus 8 5x bərabərdir 20x bərabərdir 4 alınır üzrlü sahibini bu gecə mən 6-ya qədər suallarla məşğul olmuşam izləyiciləri yazırdılar sualları mənə Burada da çarpaz vururuq. 2y minus 22 bərabərdir 18 minus 3y. Bəli, davam edirəm. 5y bərabərdir 40 alınır. Y bərabərdir 40 bölü 5, 8 alınır. Və buradan da 2z bərabərdir 18 minus 3z. 5, yenə nə etdim? Z minus 0. Bərabərdir. Mənfi 5 minus z yazmalıyam burada. 6 çıx z yox. Mən burada çaşmışam. 3-cü koordinatların fərqində. Bax, MK-nın bax, burada bir dənə nisbəti yazım. MK-nın NK-ya olan nisbəti 3-ün 2-yə deyil. MK-nın 3-cü koordinatı z çıx 0. MK-nın 3-cü koordinatı yəni mənfi 5 minus z belə bərabərdir 3-ün 2-yə. İndi yazıq 2z bərabərdir mənfi 15 minus 3z və buradan z bərabərdir mənfi 3 alınır. Növbəti sual ehtimaldandır. 5 müsbət ədəd, bax, 5, bu bizim qəbul proqramasında da var bunlar. 5 müsbət ədəd, 7 mənfi ədəd, toplam neçə ədəd edir? 12 ədəd. 5 üstə gəlir, 7, 12 ədəd. Onlardan 3-ü seçilir və 3-ün hasilinin mənfi olması ehtimalını tapın. Ola bilər onlardan ikisi müsbət, biri mənfidir. Ola bilər ikisi müsbət, biri mənfidir. Ola bilər 3-ü də mənfidir. Yəni, burada 2 hal vardır.
üçünün də hasilinin mənfi olması üçün. İndi yazaq. A hadisəsinin ehtimalı bərabərdir. Yəni 12 ədəd arasından 3 ədəd seçilir. Yəni kombinzon 12-dən 3. Bu tip məsələlər bildiyiniz kimi kombinzonla tapılır. Sürətində isə seçilmiş 3 ədəddən ola bilər 2-si müsbət, 1-i mənfidir. Yəni 5 müsbət var. 2-si, yəni kombinzon 5-dən 2, vuraq 7 mənfi ədəd var. Vuraq 7-dən 1. Aydın oldu mu? Yəni bu birinci haldır. 2-si müsbət, 1-i mənfi. Yəni 5 müsbət var, 7 mənfi var. 5-dən 2, vuraq 7-dən 1. Üstə gəl. İndi ikinci hal. Yəni ola bilər 3-ü də mənfidir. Müsbət ədəd yoxdur. Yəni 7-dən 3, vuraq 5-dən 0. İndi onu 5-dən 0 da qeyd edə bilərəm. Problem yoxdur. Bərabərdir. Hesablasaq 12 faktorial böl 3 faktorial vuraq 9 faktorial sürətində isə ne hesablasaq? Yəni onu hesablama problem deyil, saxlaya bilərəm. Əsas odur ki, mən sualın tipini göstərirəm. Vuraq, eyb yox. Faktorial vuraq 5 faktorial. Belə hesablama da hörmətli izləyicilər. İzninizlə mən bunu saxlayıram. Qaytanı yazmışam. 6-cı sual düz bıçaqlı 3 bıçaqdandır. Mən şəkil çəkim. Bir tane düz bıçaqlı 3 bıçaq çəkim. Çəkdim. İti bıçağının təmbüləni. İti bıçağının təmbüləni çəkdim. Bəli. Katet 3 və 6 bölü. Bura 3 yazdım. Bura 6 yazdım. Təmbüləni tapın tələb olunur. Bildiyimiz kimi qarşı tərəf 3-6 bölünürsə tərəflər də həmin nisbətdə bölünür. 3K-6K. Çünki bu təmbülənin özəlliyidir. Və burada Pifaqor teoreminə görə 3K-nın kvadratı aşağı katet, yəni 9-un kvadratı bərabərdir 6K-nın kvadratına və buradan sadələşdirək. 9K kvadrat üstə gəl 81 bərabərdir 36K kvadrat olur 27K kvadrat bərabərdir 81K kvadrat bərabərdir 3. Əslində bu mənə kifayət edir. Niyə? Çünki təmbülənin məlum düsturuna görə təmbülən bərabərdir kökə altında 3K vuraq 6K çünki bu təmbülənin düsturudur. Minus 3 vuraq 6 bərabər. 3K vur 6K olur 18K kvadrat. Qaydasıdır təmbülənin minus 18. Və K kvadratın yerinə 3 qoysaq 18 vuraq 3 54. 54 minus 18 36. Və 36'nın kvadrat kökü 6. Nəbəti sual 40 dərəcəli qövsüm uzunluğu 2π olarsa və düzü hesablayın. Çətin deyil. Yəni 40 dərəcəli qövs 2π-dirsə tam çevrə, yəni 360 dərəcəyə qarşı nə qədər olacaq? Bilirik ki, tam çevrənin uzunluğu 2πr-dir. O şəkildə yazdım. Hörmətli izləyicilər, bunlar ixtisar olunda radius 9-a bərabər qaldı. Növbəti sual maraqlıdır. Malın 5-də 2 hissəsini 30% gəlirlə qalanını 8% zərərlə satdılar. Nə qədər gəlir əldə olundu? Hörmətli izləyicilər, mən nə edirəm? Malın sayını ədəd qəbul edirəm mən bu tiplərdə. Malın sayını 100 qəbul edirəm, amma qiymətini, yəni bir dənəsinin qiymətini mən 200 manat qəbul edirəm. Niyə ədədləri ilə qəbul edirəm? Faizi hesablayanda incitməsin mənə. Qiyməti olsun, bir malın qiyməti 200 manat. Malın 5-də 2 hissəsi, yəni 100 qədər mal var. Onun 5-də 2 hissəsi nə qədər edir? 40 edir. Yəni bu 40 dənəsinin hər birini 30% gəlirlə satır. Yəni 40-ı vuraq 30% gəlirlə, yəni 200 manata satmalıdır. Amma satır 30% gəlirlə, yəni 200 üstə gəl 200-ün 30%-i qiymətinə satır. O isə 260 manata satır deməkdir. Və 40 vuraq 260 manat alınır. Bərabərdir. Onu hesablayaq. Qalsın orada 24 2 yadda 8 104 00. Bu malın bir qismidir. Amma digər qismi, yəni malın 5-də 3 hissəsini, yəni 60 dənəsinin hər birini 8% zərərlə satır. Yəni bu satmalıdır 100 manata.
60 denesine 60 bırak. Bu satma aldı 100 denesi 100 manata ama satır 8 faiz ziyanla. Yani 100 çıkak 100 bırak 8 böyle 100 yani 100'ün 8 faiz. 100 manata satma aldı ama satır 92 manata. Yani 8 faiz zararla satır. 60 bırak 92 ne kadar edir? Beraberdir. 12 bir yatta 5520 54 5500 yazdım. Ve ümumi bu olmalı idi. Bak burada yazıram. Olmalı idi ne kadar? Olmalı idi 100 malı bu 200 manata birini satanda bu elde etmeliydi 20 min manat gelir elde etmeliydi. Ama oldu ne kadar? Topluyorum. Yani bir kısmından 10.400 manat ama diğer kısmından 5.520 manat kazanıp 10.400 üstü gel 5.520 ve hesaplayak neçe edir? 0 2 9 15.920 manat edir gördüğünüz kimi ve bu 20.000 kazanmalıydı ama 15.920 kazanıp ve görünür ki burada ne kadar o itki verip çıxaq 20 minden çıxaq 15.920 çıxaq 15.920 çıxaq baxalım ne kadar qalır 0 8 0 19 minus 15 4 qalır 4.080 manat zərər edib 4.080 manat zərər edib ama bu neçə faiz yani aydın oldu mu 4.080 manat faiz yani zərər edib ben burada artık cevabı yazırım cevabı yani 20.000 manat kazanmalıydı 15.920 manat kazanıb bu isə 4.080 manat zərər edib sayılır onu böyle ilkin qiymətinə yani 20.000 manata vuraq 100'ə baxaq neçə edir 0 8 ben arda sözler hesablamadım ki 408 ben deyse arda sözler hesablamışım izninizle bəli örməkli izleyiciler ben videoya stop verdim ben burada səhv etmişim 100 minus 100 uraq 8 böyle 100 yazmışım gerek burada 200 yazaydım çünkü malın qiyməti 200 min deyirəm arda sözler etmişim örməkli izleyiciler bunu silim izninizle yeniden videonu iptal etmeyi istemiyorum. İzninizle üzülü sayın. Yine dediğim gibi malın sayını 100 kabul edirəm. Qiymətini isə 200 manat kabul edirəm. Malın 5'də 2 hissəsi, yəni 100 malın 100 dənə maldır və onun 5'də 2 hissəsi 40 dənə edir və onun hər birisini o satır 30% gəlirlə. Yəni 200 manata satmalıdır ama satır 200 üstə gəl 230% qiymətinə. O isə 260 manat edir. 40 bırak 260. Bərabərdə neçə edir? 24 2 yadda 104 0 0 manat. Ama yerdə qalan 5-də 3 hissəsini, yəni 60 dənəsini 8% zərərlə satır. Yəni 200 manata yox. 200 minus 200-ün 8%. Yəni orada 100-ün 8% yazmışdım. Orada səhv etmişdim, hörmətli izləyicilər. 200 minus 16 184 184 bəli beraber de hesablayaq bakaq neçə edir 4 2 yadda 8 faiz zərərlə satır bəli 24 2 yad 48 5 yadda belə 11.040 manat indi bunları toplayaq görev neçə manat kazanır 0 4 4 21.440 mana toplam kazanır. Ama əslində kazanmalıydı nə qədər? Yəni bu 100 malı 200 manata, hər birini 200 manata satmalıydı. Və 20.000 manat kazanmalıydı. Aydındım, 20.000 manat kazanmalıydı. Ama kazanır 21.440 manat. Aydındım, orada 1.440 manat gəlir var. 1.440 manat gəlir var. Onu faizə çevirin. Yəni 20.000 manatı neçə faizini təşkil edir? Ona hesablamalıyam hər halda. Bəli, hörmətli izləyicilər. Yəni gördüyünüz ki 1.440 manat gəlir əldə olunub. Amma neçə faizdir? Hesablamaq üçün 144/20 qalır.
faizidir. Bu qədər qalsın idi. Növbəti sual düz bıçaqlıdandır. Gördüyünüz kimi diaqonallar 60 dərəcəli bıçaq altında kəsişir və onun xaricinə çəkilmiş çevrəsinin radiusu tələb olunur. Ümumiyyətlə, bildiyimiz kimi diaqonallar kəsişir və kəsmə nöqtəsində yarıya bölünür və əgər diaqonallar arasındakı bıçaq 60 dərəcədirsə, gördüyünüz kimi üç bıçaq bərabər yanlıdır. Çünki yan tərəflər bərabərdir. Ona görə hər bir bıçaq 60 dərəcə olacaq və həmin vaxtı kiçik tərəf x, yəni 6 olaraq, yəni düz bıçağın eni diaqonalların kəsmə nöqtəsi, yəni gördüyünüz kimi bərabər qalacaq. Yəni 6-6 o şəkildə yaranacaq və şəkildə gördüyünüz düz bıçaqlının diaqonalı onun xaricinə çəkilmiş çevrəsinin diametridir və 6-6, yəni bu artıq görünür ki, burada çevrənin radiusu 6 olur. Növbəti sual belə bir üstü tərnikdir, maraqlıdır, xoşuma gəldi. Bu sual 4 üzəri x minus 16, 4 üzəri 2-dir. Belə yazdım, loqaritma 4 əsasına 2-də 1 bildiyimiz kimi mənfi 1-dir. Üzr istəyirəm, mənfi 2-də 1-dir. Üstə gəl 0,5. Yəni, izləyicinin yazdığına görə belə bir tənlikdir. Alınır 4 üzəri x, gördüyünüz kimi, minus 4 üzəri mənfi x, vuraq 4 üzəri 0,5. Onu o şəkildə yazdım, bərabərdir 0. Və alınır 4 üzəri, yox, 16 üzəri 0,5. 4 üzəri 2-də orada üzr istəyirəm. 16 üzəri 0,5 bərabərdir 0. 16 üzəri 0,5 bildiyimiz kimi 4 edir bərabər 0. Fərqli edək uşaqlar. Burada yazıram ardını. 4 üzəri x bərabərdir 4. Atdımsa 1 minus x və 4 üzəri getdi. 2x bərabərdir 1. X bərabərdir 1 bölü 2 alındı. Bu qədər hər halda, yəni 19 iyul 16.30 zamanında baş verən imtihanı əhatə edə bildim. Bu qədər, sağ olun, növbəti videolarda görüşərik.